Bildirmek istəyirəm ki, Prezident yanında qeyri-hükumət təşkilatlarına Dövlət Dəstəyi Şurası tərəfindən dəstəklənmiş Ulu Öndərin Vətənpərvərlik Məktəbinin Dəyərləri adlı layihəsi çərçivəsində bu təşəbbüs ərsəyə gəldi. Sənin haqqında danışmaq, qeyd etdiyim kimi, mənim üçün həm ağırdır, həm də şərəfidir. Ona görə ki, sənə mənim böyük yoldaşımdır. İnsanlar həmişə bu xəbərləri, müharibəni kütləvi informasiya orqanlarından, mətbuatdan izləyirdi. Amma həqiqətən orada elə bir vəziyyət yaranmışdı ki, vətən çox əzizdir. Vətəndən əziz ikinci bir nimət yoxdur. O mərmilərin, güllələrin yağış altında bizim Azərbaycan ordusunun əskərləri, zabitləri ancaq irəli atılır. Vətən həqiqətən əzizdir. Ona görə əzizdir ki, bizi özünə çəkir. Gözünü qırpmadan Murad kimi, Fərid kimi, Sənan kimi şəhid oğullarımız ərazi bütövlüyü uğrunda canını verməyə hazır idi. Bir daha sübut etdi ki, aprel döyüşləri, Azərbaycan ordusu məğlub edilməzdir, Azərbaycan ordusu qururludur, Azərbaycan əskəri döyüşkən əskərdir və mənfur düşmənlərimiz heç bir niyyətinə nail ola bilmədi. Sənin haqqında demək istəyirəm ki, zabitə məxsus Nə qədər yüksək keyfiyyətlər var idisə, hamısı onda cəmləşmişdir. Sənanla bağlı xatirələr çoxdur. Xoş xatirələr çoxdur. Saatlarla danışmaq olur. Amma bugün Sənan haqqında keçmiş zamanda danışmaq çox çətindir. Sənan gəncliyinə baxmayaraq şərəfli yol keçdi. Sənan Axundov nəsilinin, ata babasının Qəhrəmanlıq ənəmələrini davam etdirən bir qəhrəmanlıq. Sizin hamınızı salamlayıram və əziz Sənanın xatirəsi qarşısında başa. Deməli, burada çox gözəl sözlər deyilir, hamısı haqqdır. Bu haqqın bir həqiqəti odur ki, Sənan kimi şəhidlərimiz ləyəqətdə olmalıdır. Onların heç biri məqsəd qoymamışdır ki, şəhid edir. Amma öz işlərini axınacaq yerinə yetirir. Vətənini, anasını, yoldaşını, qızını, qozalarımızı, uşaqlarımızı qorumaq uğrunda heç kim fikirləşmədi. Şəhid oldu.